Hər birinizi xoş gördük, əziz müştərilər. Xırdalan şəhərindəyik. 18 mərtəbə binanın 15-ci mərtəbəsində yerləşən, ümumi kvadrat metri 34 kvadrat metr olan 2 otaqlı düzəl mənzilin təqdimatına gəlmişik. Təqdimata mənzilimizin yataq otağından başladıq. Yataq otağının eyvan çıxışı var. Binada kommunallar mövcuddur. Lift işlək vəziyyətdədir. Mənzil yeni təmir olunub. Təmirdən sonra yaşayış olmayıb. İdeal təmirdədir. Şəxsi təmirdədir, bir daha qeyd edeyim. Mənzilimizin qonaq otağı normal ölçüdədir. Bu isə mənzilimizin giriş hissəsi və mətbəxi, mebeli yığılıb tam hazır vəziyyətdə. Buranı isə dolab kimi istifadə edə bilərsiniz. Bu isə mənzilimizin sanitar qovşağı. Bir daha təkrar edirəm, mənzil Xırdalan şəhərində, Avaf Park yaşayış kompleksində 18 mərtəbə binanın 15-ci mərtəbəsində yerləşir. Ümumi kvadrat metri 34 kvadrat metrdir. Mənzilimizin qiyməti münasibdir. 53 min manat. Bu mənzillə bağlı başqa suallar üçün əlaqə saxlaya bilərsiniz. Bugünlük bu qədər. Sağ olun.